Herkese salam. Kanalıma ve videoma hoş geldiniz. Belə bir işləmək istedim, bilmirəm niyə. Mən Ayan. Bugün sizlərlə birlikdə nə videosu çəkirəm? Həyatımda yaşadığım ən pis hadisə videosunu çəkirəm. Ən pis və unudulmaz günüm deyə bilərəm. Belə bir video hardan ağlıma gəldi desəz, mən də bilmirəm. Özdə bugün video çəkməli idim. Çünki dünən canlı yayımda demişdim və canlı yayım bloklandı. Dünən canlı yayımda demişdim ki, mən sabah video çəkəcəm və çəkirəm. Ən pis və ən unudulmaz günüm başlıqlı videoma hər biriniz xoş gəldiniz mənim canlarım. Videomuza başlamazdan öncə kanalıma abone olmağı, like atmağı, yorum yazmağı unutmayın. Hadi o zaman geçelim ballarım. Danışacağım hadisə ağrılı bir hadisədir. Əslində bunu sözlərlə belə ifadə eləmək biraz çətindir, amma ifadə eləyəcəm mən. Təxminən 8-9 yaşlarımda, yəni 2 il, 3 il bundan əvvəl deməli mən çay tökməyi, yəni qaynar çaynikdən özümə su tökməyi hələ təzə öyrənmişdim. Anam demişdi öyrən, mən də öyrəndim. Anam demişdi öyrən və mən də öyrəndim. Öyrənəndən sonra hər gün özümə belə çay tökməyə, su tökməyə, qaynar su tökməyə başlamışam. Amma qorxuram, böyle çaynik böc tuturam. Gecənin bir yarısıda hamı evdədir, televizora baxırıq. Mən görürəm özümə su tökməyə. Görməmişəm axı. Biraz da qaraçı uşağam o vaxtlar. Yəni hər şey abartını, şüqən uşaq. Deməli, görürəm özümə su tökməyə başlayıram və saçımı yığım mən, çünki ölürüm istidən. Saçıma fikir verməyim. Deməli, görürəm özümə su tökməyə. Biraz da qorxuram da, ayağıma falan düşər, yəni o qorxu ilə tökürəm mən onu. Deməli, görürəm özümə su tökməyə. Çox uzadıram mən. Görürəm özümə su tökməyə. Semina məndən qabaq gedib kuxnanın stolunun altına gizlənib. Məni qorxudacaq. Mən gedirəm. Çaynik əlimdə tuturam və mən onu tökürəm. Çaynik amma əlimdədir. Çaynik əlimdə olan vaxt Semina gəlib mən orada qorxusun. Bu, elə bir qorxudur ki, mən çox qorxağam. Və o vaxtlar yox, o vaxtdan bir neçə ay sonra mən çıldağa getmişəm. Məni elə qorxutdu. Çaynik ayağıma düşdü. Çaynik, elə belə deyil ha çaynik. Çaynik qapqaynardı, təzə qaynayıb və mən cibinin üstünə soyuq su tökəcəkdim. Amma çaynik indi qaynayıb və mən onu təzə söndürmüşəm. Deyirəm onu söndürməyə. Söndürməyə nə idi o yol? Ayağıma elə düşdü. Hər şey 1-2 saniyənin içində oldu elə bil. Gözümü yumuram. Yəni dedim ki, sən getdin, Allah'a əmanət. İçimdə o qədər belə fikirlər var idi ki, qorxdum da. Hətta ayağımda ləkə qaldı, amma sonralardan getdi. Çox pis bir his idi. Çox qayn. Çıxdı mesaj. Yazımdan çıxdı, inanın Allah'a. Mesaj gəldi. Nə danışırdım mən? Ayağıma düşdü. Çox pis his idi və mən o qədər möhkəm qışqırmışam ki, qonşu belə bu səsi eşidib. Həqiqətən deyirəm, qonşu bu səsi eşidib və səsə gəlib. Yox, səsə gəlməyib. Eşidib, yəqin deyib, oyun oynayırlar da, hər gün biz dalaşırıq Aksemlə. Çox pis qorxuram. Ağlımda min cür fikir var. Görən ayağıma nəsə oldu. Allah eləməsin, görən ayağım kəsiləcək, ağzımdan yel alsın. Və mən o vaxtlar rəqsə gedirəm. Rəqsə getmək istəyirəm. Çox müəllimimdən daha doğrusu oxanıb orada. Rəqs müəllimimdən birazcık qorxan bir insanam.
Qorxan bir insanam. Kişidir və mənim rəqsə gəldim. Mən o qədər qorxutmuşdu ki, ona görə mən ondan biraz da qorxurdum. Yəni sizə məsləhətim odur ki, bir şeylərdən həddindən yəni uzaq durun. Yəni doxunun. Doxunun da demirəm. Çaynik götürün məsəl üçün və süzün. Amma diqqətli olun. Məsəl üçün əlində isti bir şey daşıyıram. Və sən gəlib mənə qorxuda bilməzsən. Yəqin Semina da bilmirdi mənim orada çay tökdüyümü. Yəni ayağıma mas sürtdülər və mən o ağrı hələ də keçmir. Anam deyir şüvənlik salma, o heç ağrımır. Amma o qədər ağrıyır ki, o qədər ağrıyır da yəni. Dedim odur ki, isti əşyalarla, isti bir şeylərlə çox diqqətli olun. Ananız belə olsun. Məsələn, ananız əlində isti bir şey daşıyır, onu qorxutmayın. Yəni, o da bir insandır. Yəni ayağına, əlinə çox pis xəsarətlər ola bilər. Mənim ayağımda ləkəli, yanmış bir ləkəm belə bir şey qaldı. Amma sonralardan keçməyə başladı. Rəqsə getdim, rəqsi biraz çətin rəqs eləyirdim, amma eləyirdim Allah'a şükür. Eləyirdim. Belə, bu serialın part 2-sinin gəlməsini istəyirsinizsə, biraz çox like istəyəcəm, istəməliyəm. Bu video 25 like gəlsə, part 2-si gələcək. 25 like. Heç bir şey. 25 like bəli. Gəlsə, bunun part 2-si gələcək. Bilirəm, video qısa oldu, amma siz o ki izləməyə videonuz var. Əgər videomu bəyəndisə, kanalıma abunə olmağı, like atmağı, yorum yazmağı unutmayın və isti əşyalardan uzaq durun. Bay bay mənim canlarım. Öpürəm sizə hər birinizi.